Щетка, запас бұсақ, резбалы қапақ, 4 бұсақ, 100 грамм хәзім. Bunun digərindən fərqli odur ki, bu rezbalıdır da. Rezbalın olmağı isə, yəni baxın, rezba tam bağlandı. 4 bıçaq. 650 bax, ağırdır. Üydülə bilməyən bütün əlvaları üydür. Üydə bilmədiyim bütün əlvaları üydür. Yəni, o videolar çox göstərir orada da. Baxırsınız da, yəni ki, orada sarıköy çöpüdür, sarıköy çubuğudur, çöp nə idi. Digər. Ədvalardır, necə öyüdür, qurumuş apelsindir, yəni qurudulmuş apelsin toz halına gətirir. Bunu ham axtarır çox vaxt. Məsələn, düyü tök, qapağın bağlı gör necə öyüdəcək. Yəni, deyilən qədər var. Burada görürsünüz, işə salma. Yəni, bunun qabağında sağ qalacaq bir ədva olmazdır. Bütün ədvaları öyüdən, daş öyüdən. Daş da öyüdür. Endirim dovam edir. Qiymət 60 man. Bir qarantiya canavar.